Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yoldan 200 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olun. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev sot yarım torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 6 daş kürsüdür və qoşa daşdır. Kommunal və kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Mərkəzi yola da yaxın məsafədə yerləşir. Zirzəmisinə iki tərəfdən keçid var. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Qiyməti 58 min manat. Real alıb deyə indirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10'dur. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərə səyətə baxır. Dəhlizdən solda qonaq otağı yerləşir. Qonaq otağında pəncərə səyətə baxır. Dəhlizdən solda bir otaq. Və sağ tərəfdə isə ikinci yataq otağı yerləşir. Burada hamam və sanitar qoşaq ikisi birlikdə. Mən ilanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə sot yarım torpaq sahəsində 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşa daşdı. Sənəd torpağın çıxarışı evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdı. Qiyməti 58 min manat. Real alıcı indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.